Ermeni koşulları Sarnıç'ta hücumetti kendi. Saat gün orta üstü, saatı bilmiyorum. Gün orta üstü hücum elediler. Girdiler evlere. Ailemi öldürdüler. Evimi yandırdılar, mallarımı tavlada yandırdılar. Yaxşı çoxlu buğdamı yandırdılar, unumu yandırdılar. Çoxlu yorğan döşəyimi yandırdılar, ot buydular, hamısını ütdülər. Ailəmi də öldürdülər, atdılar yalava. Oğlumu da vurdular, yaralı qaçdı, özümü də belə elədilər. Ömürləri uzun olsun bu doktorların. Bizə çarə elədilər. Ta sizin kimi oğlanları olan, sizin kimi qeyrətli oğlanlar olan ailələri belə eləməz. Düşmana fürsət verməz. O boyunuza mənim bu heyvərə çürük canım qurban. Qeyrət eləyin, namus eləyin, namusla qeyrətlə tərpənin. Hə belə haqq hesab olmaz. Oğlanları, cavan-cavan oğlanları öldürdülər, gözlərini çıxartdılar, yandırdılar. Qanın su yerinə axıtdılar, hələ şey olar. Olar hələ şey, sizin kimi oğlanları olan, hələ bir şey elətdirər bu ölkənin. Şayıflını dağıdar, gəlini dağıdar, ax kəndi dağıdar, tirsatını dağıdar. Çambarı dağıdar, ailələrin bağışlayın, üzdülü eləyirəm, ailəni öldürüb, yorğan zada, palaza bürüyüb, üstdən yenişə maşına sürüyərlər, onlar hələ şey, oğlanlar, qulağınızı açın, eşidin, qeyrət eləyin, namus eləyin. Sovet hökuməti maharba eylədi, mənim ailəm getdi maharbiya, canın qoydu, belə haqq hesab olmadı, mənim ailəm döşündə medal gəldi. İndi bu saata ona 10.000 manat pul verirdilər. İndi onu haqq hesaba başın kəsdilər, atdılar yalavın içinə. Onlar həyləşik. Yezidlər, şümrülər yandırdı bizim ailəmizi. Ta sizə artıq sözüm budur. Nə deməyə, ya yerim var, nə deməyə danışmağa üzüm var.